Çox istəmirəm, yiyəsən, qorxuram. Ala, yaxşı. Ala, bu böyüyün qoyum sənə. Baby. Dayan, bunları qoy bura, iki dənə. Ala, söv, diqqət. Amma da sarıyım. Məni köhnədən izləyən xanımlar evin bu hissəsini görüblər və nə deyim bilmirəm, şoka düşmüşdülər. İndi bir daha istədim o xanımları və yeni gələn izləyiciləri də şoka salım. Buranı azaltmaq əvəzinə bir 1000 qat üstünə əlavə eləmişəm də əşyalar. Hazırsınızsa göstərim. Hə, Mərva, göstərim. Hə, amma mən birinci şey göstərim də. Ha, nə göstərsən? Oy, mama. Deyəm, Mərva. Bax, burada bir dəqiqə çəkil, mən verəm. Deyəm, mama da keçsin. Allah. Bura təzəlicə belə oldu. Uşaqlar gəldi, nə bilim, nə uşaq oyuncaqları axtarırdılar deyə baxışa dağıldı. Bura, Mərva, ora qoyma ayağı, qırılacaq quruşqaların. Allahım, Allahım. Dəhşət. Qızlar, burada, ya elə bilərsiniz ki, burada zirzibil var da, burada var, ha, ancaq veşdi. Hamısınızda da baxalı-baxalı əşyalar, təsələn, hər şey var da orada. Allah hamd olsun, bir mağazalıq veş çıxar da buradan. Stol, mənim stolun ayaqları. Oy, mama, mən... Amma sizlərə göstərə bilməyəcəm buranı təmizləyəndə. Çünki ürəyim sıxılar. Mümkün deyil ki, mən bu videosunu çəkim. Çünki elə bir yerimdə yoxdur ki, belə yığım səliqənəm, buradan aparım, qoyum, ora düzənə salım. Heç nə edə bilmirəm. Bura bir dənə dolab yıxdıra bilmədim də kişi qızı kimi. Heç nə də. Yəni, adi bax, məsəl üçün, bu krasovka. Mən bunu şeydən almışdım. Gürcistanda olanda. Nike-dan almışdım. 180 manata. Qeymirəm, çünki ayağıma balacadır. Neçə razmirdir bu? 36 yarımdır. 37, əvvələr 36 qeynirdim. Neysə ki, indi 37 qeynirəm deyə ayağıma balacadır. Təzədir də belə baxandı, çox az qeymişəm. Qalıb tozun içində. İstədən bunu satım, ya kiməsə pay verim. Amma düşünürəm ki, valla, belə illər elə tez gəlib keçir ki, elə qızım üçün saxlayım. Karapkasına qədər hər şey durur. Bunları təmizləyib, məsələn, belə-belə veşlərim çoxalırdı. Başa düşürsünüz məni, qızlar, Allahım. Qeymədiyim, nə bilim, paltallar, Allah. Şeydir, bu, nə idi bu? Salfetka qabı, dünya. Davay, ay qız, gəl. Buralara bir dənə səliqəyə salım. Of, keç. Çəkmə mənə. Üstü ört. Ört üstü və qəşəngi. Nə oldu? Mən tükürəm, sən yiyəm. Yiyəm, çox yiyəm. Çox yiyəm. Nə dedin sən? Qızlar eşitdilər. Öpüm səni. Sən, yat. Bəbəvi də yatsıdır, yat. Bəbəm yatmaq istəmir, bəbəm oynamaq istəmir. Davay, yat.
ama köpürtmedi. Rusun mənimi düzgün eləmədi. Mehmet Efendi de geçen köpürdü. Hiç ne? Köpüksüz kahve. Görək bir dadı necədir elə. Hə kızlar, deməli burayı nəhayət ki əl gəzdirdim. Bilmirəm videodan öncə bu bilmirəm öncəki halını çəkmişdim yoxsa yox. Yəqin ki video montaj etdikdə görəcəm onu da. Güya indi burada heç nə yoxdur. Bir dəqiqə mən sizə göstərim. Bunu müvəqqəti belə qoymuşam. Tatam. Burada istedim buradan çıxan veşləri ki içində o qədər hansı ki artıq istifadə mən istifadə etmirəm də onu kiməsə də vermək üçün fikirləşməkdən ötürü ki mən bunu filan kəsə verərəm və yaxud da ki saxlayaram kiməsə ehtiyac olar verərəm bunu mən düşünsəm daha bura gərək elə onsuz da pataloka qədər idi yəni heç nə onda heç bura gərək əl gəzdirməyim elə şeylər var ki hə tamam saxlamışam amma elə şeylər var ki artıq onları dedim qoyuram zibilliyə çünki orada da qadınlar gəlir götürür neçə dəfə şahid olmuşam bu şeyə. Yəni, hər bir halda belə, yəni, çıxartdım evdən əsas odur. Bəlkə 4-5 dənə belə bir klok qoymuşdum qapının ağzına. Deməli, burada nələr var? Bak, bu klokun içində Mərvanın oyuncaqlarıdır. Sonra burada da oyuncaqlar var. Sonra o klokun içində də oyuncaqlar var. Burada burada isə ayaqqablardır. Yəni, sadəcə olaraq düzənə salmamış, amma yenə də buradan veşlər çıxacaq. Ondan sonra mən buranı düzənə salacağım. Çünki bacardığım budur. Mənim bir yerim yoxdur ki, mən hamısını səliqəli yığım da. Burada nə qədər paltarlar var. Bunları mən geyinmirəm. Yəni, bunun içində, ay, dəhşət də. Allahım, nə qədər mənim veşim var. Tosvaranın karopkasıdır. Yəni, onun videosunu çəkdikdən sonra onu da atmalıyam. Yəni, burada çox şeylər var. Yenə də atlası, amma daha heç nə. Of, başımı itirdim elə. Mən bunları... necə verim, kimə verim, bu haqda bir fikirləşəcəm. Yəni, burada bildiyiniz yeni əşyalardır burada. Bu arabamı da gətirdim, belə qoydum ki, həm bura belə görsənməsin. Burada bir gözəl dolab yığdırmaq olar yuxarıya qədər. Bir dənə qəşək dolab olsaydı, güzgüdən, pataloka qədər. Super olardı ye. Oy, kef el. Qısasam, bilməliyim, mən kupanam. O pomada uşaqlar üçün deyil, Mərva. Oradaydım, bayadan axı. Balaca olsa da o probnikdir. Testerdir o, tester. Başa düşdün. Amma niyə mənimdir? O sənin deyil, Mərva. O mamanındır, ürəyim. Bu mənim olsun. O mənimdir. Bu uşaqlar üçün deyil. Bunu böyüklər üçündür, amma balaca formasıdır. Başa düşdün. Bu firmanı çoxumuz tanıyırıq, Avon firması. Mən bu firmadan çox istifadə etmişəm. Çox da qəşən bir firmadır. Xüsusən də kosmetik vasitələrindən istifadə etmişəm. Yaxınlarda bir xanımla tanışlıqımız oldu. Deməli, səhifəmdən bilmirəm kim. Bir izləyici. Çox tanışdım. Dayan, mərhaba. Səhifəmdən bir izləyici xanım, sağ olsun, burada təşəkkür edirəm. Məni məsləhət görüb, mənim kanalımı. Buradan doğrudan həqiqətən təşəkkür edirəm. Heç bilmirəm kimdir. Hətta yazsa yaxşı olardı. Nəysə ki, Mərva indi birinci bunları açdı. Amma mən ilk öncə burada olanları göstərmək istəyirəm. Sifarişləri mən özüm etdim. Belə bir nəmləndirici krem. Kollagen var tərkibində. Və dərini bərpa edir. Çünki tərkibində kollagen olduğu üçün bilirəm ki, razı, ümid edirəm ki, razı qalaram. Daha sonra, burada nə var? Açıram. Şampun. Şampun deyil o, bir mənə bədən losyonudur. Deməli, mən dərimi daim nəmləndirirəm. Bilirəm, çox xanımlar bədənlərinə krem vurmurlar, krem, losyon, yağlar istifadə etmirlər. Amma bir müddət sonra dəri başlayır qurumağa, fərqli-fərqli problemlər yaranır dəridə. Yəni, dəri elə bir şeydir ki, daim onu biz nəmli saxlamalıyıq. Buna görə ilk öncə sudur, idmandır, sağlıqlı qidadır. Bununla da yanaşı mütləq
baxım məhsulları, hansı ki kremlər, losyonlar, yəni biz bunlardan mütləq ki dərimiz üçün istifadə etməliyik ki, dəri qurumasın. Dəridə yaşlanma prosesi gec başlasın. Dəri daim nəmli qalsın və nəmli dərilər bilirsiniz ki, gec qoçalır, gec qırışır. Mən dəri. Dayan, o yox hələ, balaca, onu ən axırda. Və burada bu Uca açdınım. Yaxşı, əyb yox. Həmin bu firmanın üzüma geli bütün dəri növlərinə uyğundur. Ümumiyyətlə, mən səhər və axşam üzüma gelinlə mütləq istifadə edirəm. Ana, bu mənim oğlumda. Mən o uşaqlara olmaz. O uşaqların deyil. Uşaqlar üçün... Səni alaram uşaqlar üçün olan. Fabrilikdə nə bilim var. Hə. Və bir də belə bir məhsul gördüm orada. Bədən üçün spreydir, ətirləndirici sprey. Necə gözəl ətri var. İyi dədi mənim burnuma. Çox gözəl iyi var, belə açıq iyi var, tünt deyil. Qoxu adamı sakitləşdirir, çox bəyəndim, yaxşı gələ bunu seçdim. Bədən spreyindən çoxdan da istifadə etmirdim. Sonra nə qaldı burada? Mərva da açdı, sağ olsun, təzdən qoydu yerinə, cırdın. Dayan. Ala, aç day. Vay, wow, bu mənimdir. Yox, sənin, burada sənə ait heç nə yoxdur. Bu böyüklər üçündür. Mənim ürəyim. Hmm, götür. Ay, mənim var. Şər əlində. Aa, bu dədədir. Hə, bir də belə ətir qoyulub. Necə gözəl qablaşması var. Maraqlıdır. Qoxusu necədir? Qablaşması həqiqətən gözəldir. Əlvə ver. Əlvə vurun. İndi belə-belə elə, bax. Belə-belə elə. Ay, sağ ol. Ver mənə iyiliyim. Ah, amma dayanamayacaqsam. Oo, nə gözəl. Ayda. Valla çox bəyəndim. Allah haqqı bəyəndim qızlar. Yalandan heç nə demirəm. Mərva, sən bəyəndin, mənə də inanmasalar, azından Mərvaya inanarlar. Mərva, bu niyi necədir? Gözəl, bir də vurmasın. Yox da, dayı vurma da, dayı. Dayı, bir də vurma. Yox, vurmusan da, çox gözəldir. Ay, bilmirəm, nə tünddür, nə şirindir, nə açıqdır. Gözəl iyi var da, yəni, almağa dəyər. Bilmirəm bunun qiymətini içəyədir. Maraqlananlar olsa, soruşub yazaram sizlər üçün. Ay, Allah. Özümdə hələ istifadə edəcəm. Uşağın əlində vurdum. Bədən spreyin də iyi. Həqiqətən ikisinin də iyi möhtəşəm. Yəni, mən hər iyi bəyənmirəm. Mən pis olan bir şeyi tərifləmərəm. Onu da deyim ki, hər iyi də götürmürəm. Amma heç bilmirdim bunların iyiləri necə olacaq. Təxmini bunun qablaşmasına görə sifariş etdim. Yəni, gördüm ki, belə gözəl qablaşmadır. Bunların qablaşmasına görə sifariş etdim. Ümid etdim ki, yaxşı çıxar. Amma ki, həqiqətən gözlədiyimdən qat-qat üstün çıxdı. Gözəl iyi var. Və bu iyi his mənə elə gəlir ki, hətta sonradan sizlərə bildirəcəm, qalıcı iyiləri oxşuyorlar. Yenə də deyirəm, vallahi yalandan tərifləmirəm. Çox gözəl iyi var. Həm də zövqümü bəyənən xanımlar bilirsiniz ki, mən nəyə gəldi bəyənmərəm. Və elə bir qoxuları var ki, inanmıram ki, yəni bu iyiləri kimsə bəyənməsin. Nə bilim, mən çox bəyəndim, hədsiz bəyəndim. Məsələn, mənim... Məsələn, Adi Libre-ni mən nə qədər tərifləmişdimsə, necə tərifləmişdimsə, xanımlar getdilər, aldılar, nə qədər mənə rəylər gəldi ki, biz də aldıq, çox bəyəndi. Ona görə sevinirəm ki, mənə inanırsınız. Nəysə, burada nələr var, bunları da göstərim. Belə probniklər də qoyub, cədəqə, belə pomadalardır. Əslində, mən bu rənglərdən heç istifadə etmirəm, amma... Məsələn, tünd rənglərdə. Mənə yaraşmır. A, bunu ver mənə. Amma bu rənglərdən istifadə etdirəm. Çünki tünd rənglər mənə yaraşmır. Bax, bunu istifadə eləyəcəm. Burada bunları istifadə eləyərəm. Burada bir dənə tündünü gördüm. Heç düzü sevmirəm tünd rənglə pomadaları. Amma elə qızlar var ki, doğrudan yaraşır da. Hər adama da yaraşmır, onu da deyim. Amma bunlar...
Bu açıqlar gözəldir. Ən çox da bunu bəyəndim, bu rəngi. Açıb bilə mən bunu mənə baxmaqla. Əla ya, bunlara xeyli istifadə edərəm. Bu nə idi? Kremdir bu da. Bu da gecə kremi. Bu da axşam kremi, gecə axşam. Bu da krem, axşam kremi. Serumdur, vitamin C. İlk istifadə edəcəyim. İndi birazdan çimirəm. Çimib çıxdıqdan sonra bundan istifadə edəcəm. Bundan istifadə etdikdən sonra bədən sprey. Bu losyonu da çox bəyəndim. Qəşək nəmləndirdi dərimi. Yəni, ümumiyyətlə, losyonlar kremlərdən, kremlərin nisbətə daha yüngül teksturası olur. Yəni, hətta yəni, əlimə vurdum, çox xoşuma gəldi. Dərimi çox qəşək nəmləndirdi. Belə. Belə bunu da dedim, rahatladım. Xoşuma gəldi. Hər biri xoşuma gəldi. Amma indi bunlar bilmirəm. Əsas bunlardır. Bunlar da bilmirəm necə olacaq. İnşallah istifadə edərəm. İstifadə etdikdən sonra da sizlərlə, əlbəttə ki, mütləq sizlərlə də bölüşəcəm. Bunu da belə deyim. Yəni, mən dərhal bunu sizlərə çəkən kimi, yəni, heç nə deyə bilmərəm ki, bunlar, məsəl üçün, bilirik ki, hə, dərinə adi bir şeylərdə dərini nəmləndirir falan. Amma bunların özəlliyi fərqli olduğu üçün bir müddət sonra mən bunu bilərəm ki, razı qaldım mı, yoxsa yox. Yəni, indidən heç bir şey deyə bilmərəm. Avon firmasının Instagram səhifəsini sizlərə göstərim. O cürə gözəl ətrin qiymətini gördükdə mən bir şok yaşadım. Xanımlar da istifadə edilən məhsullardan. Yəni, bu ətrin qiyməti indi sizlərə göstərəcəm. Mərba, eləmə. Mən onlardan alasam, uşaq şeylərdir. Yaşı. Çox dəcəkdir. Losyon. A, sən də var onunla. Losyonun qiyməti. Sən də var. Kimin martın biri? 2023 deyindir. Bilmirəm, qiymətlərdə fərq var, yoxsa yox. Yəni, olsa da olsa, əgər məncə inanmıram ki, elə bir böyük bir məbləğ olmaz. Eləmə, Mərva, biç, bəlkə də elə eyni qiymətdə dəyişiklik olmayıb qiymətdə. Tanıdım. Haycan. Mama. Nişan. Hə. Nişanla. 19 manat. Sələm. 3 basma. Ümid edirəm, elə eyni qiymətdir. Doğrudan qızlar, bax. Yəni, bu ətir, Mərfa, eləmə. Bu ətir bir işsiz necə təqdim edin bu ətiri sizə? Yəni, bir qara ipli paltar. O paltara sizcə necə bir ətir gedər? Tam bilmədim bunu necə... Bu ətri sizlərə necə çatdırım? Yəqin ki, başa düşdünüz də nə demək istəyirəm. Də bilmədim necə təqdim edim bu ətri sizə. Dayı gəldi. Onu da götür əlində. Telefonu ver buram. Götür. Gəl, düşürəm. Dayı, dayı edinəm mənə zəng elə. Yaxşı? Mama, sən öpsün, ürəyimsin. Qalacaq. Dayı, dayı gəldi, gəl. Mən atacaq. Gözlə, ayaqqablarımı giyin birinci. Onu sən krasovkaları, gözlə, ayaqqablarını giyin, Mərva. Birinci, yavaş, yavaş mürəyim. Dəyək, sən kömək edin. Onun ayaqqabını çəkdi ki. Mamam, mənə. Yəni, baxın. Yoku da götür. Saçımı da göstərim qızlara. Yəni, dırnaqlarına baxın. Təmizdir dırnaqları. Diyan, hə, təmizdir. Son nənə... Deyinəcək. Sən öpüm. Sən mənim nəyimsən? Canım. Sağ ol. Sağ ol. Sumkasında da. Sağ ol. Sağ ol. Ay Allah, ürəyimin baxdığı muçik. Bu nə? Nəyə baxır bu belə? Canım mənim. İçinə gedim, toz çörəyimi yiyim. Yarım çox qaldı yeməyim.